Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Noyabrın 21-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən HİT AZ-a verilən məlumata əsasən, gecə və səhər saatlarında yarımadanın bəzi yerlərində zəif duman, cənub küləyi gündüz, mülayim şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 6-9 dərəcə isti, gündüz 12-16 dərəcə isti, Bakıda gecə 7-9 dərəcə isti, gündüz 13-15 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında əsasən yağmursuz, gecə və səhər bəzi yerlərdə duman, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 3-7 dərəcə isti, gündüz 12-17 dərəcə isti, dağlarda gecə 0-4 dərəcə şaxta, gündüz 6-11 dərəcə isti olacaq.